Avropa Şurası Parlament Assambleyasının prosedur qaydaları, immunitetlər və institusional məsələlər komitəsi Azərbaycan nümayəndə heyətinin rəhbəri Səməd Seyidov da daxil olmaqla bir neçə şəxsə sanksiyalar tətbiq edib. Qərarda qeyd edilir ki, sanksiyalar tətbiq edilən şəxslər davranış qaydalarını pozaraq işlərini dürüst şəkildə icra etmirlər. Azərbaycan nümayəndə heyətinə qarşı sanksiyalar tətbiq olunub. İki əsas imkan toxunulmaz olaraq qalıb. Bizim işimiz orada çıxış etmək və mövqeyimizi ortaya qoymaq, birincisi. İkincisi, Azərbaycan maraqlarını əhatə edən sənədləri imzalamaq, onları təqdim etmək. Bunlara heç kim toxuna bilməz. Düşündürücü məqam ondan ibarətdir ki, sanksiyalar tətbiq edilən nümayəndələr Azərbaycanın ərazi bütövlüyünü tam dəstəkləyən insanlardır. Səməd Seyidov qeyd edib ki, bu davranış Avropa Şurası Parlament Assambleyasının Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində hansı mövqedə dayandığını bir daha sübut edir. Azərbaycanla bağlı qəbul olunan sənədlərin 99% kritik mənfi sənədlərdir. Ermənistanla bağlı qəbul olunmuş sənədlərin əksəriyyəti müsbət xarakter daşıyan sənədlərdir. Xüsusilə erməni lobbisinin tərəfdarları, Azərbaycana qarşı işləyən insanlar, Azərbaycanı Avropa Şurasından və Avropa strukturlarından, Avropa məkanından kənarlaşdırmaq niyyətində olan qurumlar Azərbaycana qarşı bax belə bir addımlar atırlar və sənədlər atırlar. Səməd Seyidov araşdırma qurumunun ona ciddi təzyiq göstərdiyini bildirib. 3 saat ərzində həmən bu istintaq qrupuna ifadələr vermişdi. Və 3 saat ərzində onlar məndən eyni sualı soruşurdular. Sadəcə deyin ki, etiraf edin ki, siz burada başqa qeyri-qanuni işlərlə məşğul olursunuz. Onda sizin heç bir yerdə, heç bir adınız da, heç bir məsələniz də olmayacaq. Bax, bunların məqsədi bundan ibarət idi ki, nümayəndə heyətinin üzvləri, nümayəndə heyətinin rəhbəri hansısa bir etiraf etsin. Etiraf etmək mümkün deyil, ona görə ki, Azərbaycan öz işini yüksək səviyyədə təşkil edir.